Salam, kanal 13-in efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Baş banker Elman Rüstəmov yeni tikiləcək Mərkəzi Bankın binası ilə bağlı mətbuatda gedən fikirlərə münasibət bildirib. O, bugün keçirdiyi faiz dəhlizinin parametrlərinə dair mətbuat konfransında jurnalistlərə Mərkəzi Bankının yeni binasının tikintisinin bankın öz vəsaitləri hesabına həyata keçiriləcəyini deyib. Onun sözlərinə görə, bank bunun üçün büdcədən heç bir əlavə vəsait almayıb, yeni inzibati binanın inşa olunması 4-5 il ərzində baş tutacaq. Baş banker əlavə edib ki, Mərkəzi Bank son 3 ildə Azərbaycan Respublikasının dövlət büdcəsinə 7,8 milyard manatlıq vəsait köçürüb. Cari il üçün büdcəyə 250 milyon manat köçürmə planlaşdırılıb. O deyib ki, bu ildə proqnozlaşdırılan məbləği təmin edəcəklər və bunu Bununla da 4 il ərzində 8 milyard manatdan çox vəsait dövlət büdcəsinə köçürüləcək. Ria Novosti agentliyi Rusiya və Türkiyənin birgə qurduğu atəşkəsə nəzarətlə bağlı mərkəz haqda məlumat yayıb. Ria Novosti sabah Qarabağda Türkiyə-Rusiya birgə monitoring mərkəzinin fəaliyyətə başlayacağını qeyd edib mərkəz Ağdam ərazisində yerləşəcək. Qeyd edək ki, mərkəzdə 60 türk, 60 rus hərbiçisinin fəaliyyət göstərəcəyi və PUA-ların, dronların köməyi ilə atəşkəs rejiminə riayət olunmasına nəzarət edəcəkləri deyilir. Azərbaycan daha 5 erməni hərbi əsiri Ermənistana qaytarıb. Hərbi əsirlərin qaytarılması Rusiyanın vasitəçiliyi ilə baş tutub. Onları Qarabağdakı Rusiya sülh məramlarının komandanı general-leytinant Rüstəm Muradov müşahidə edib. Fayl yamacında sürüşmə yenidən aktivləşib. Yanvarın 28-də axşam saatlarında Badamdart və 20-ci sahə qəsəbəsi arasında torpaq sürüşməsi nəticəsində bir restoran və iki fərdi evə ziyan dəyib. Adamlar evakuasiya olunub, xəsarət alan olmayıb. Bu barədə Bakı Şəhər İcra Hakimiyyəti məlumat yayıb. Kəntidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyinin rəis müavini Elxan Əsədov bildirib ki, sürüşmə zonasının aktivləşməsinin səbəbi uzun illər ərzində xaotik tikintidir. Belə ki, sürüşmənin baş verdiyi ərazinin yuxarı hissəsində artıq 40-50 ildir ki, hər hansı mühəndis hazırlıq işləri və kanalizasiya infrastrukturu olmadan yaşayış evləri və ictimai yaşayış obyektləri tikilir. Kanalizasiya çəkilmədiyindən çirkab suları yerin altına yığılıb. Bir neçə il bundan öncə Fövqəladə Hallar Nazirliyi Yaponiyadan mütəxəssisləri dəvət edib. Onların məsləhəti ilə istinad divarları tikilib. Bu, bir çox evlərin dağılmasının qarşısını almağa imkan yaradıb, deyə Əsədov bildirib. Öz növbəsində Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Geoloji Kəşfiyyat Xidmətinin mütəxəssisi Rafiq Həsənov bu ərazidə suxurların yumşaqlığını asanlıqla yuyulduğunu deyib. Yamacın və atmosfer yağıntılarının olması mütəmadi olaraq sürüşmənin aktivləşməsinə köməkdir. Son dövrdə bu proses yamacın yuxarı hissəsindəki evlərdən məişət sularının axıdılması ilə aktivləşib. Gənc Ağır Cinayətlər Məhkəməsində Ağstafa rayonunun sabiq icra başçısı Nizaməddin Quliyev və onun birinci müavini Ramiz Tatarovun cinayət işi üzrə hazırlıq iclası keçirilib. Hakim Məhəmməd Bağırovun sədrlik etdiyi iclasda anket məlumatları dəqiqləşdirilib. Məhkəmənin baxış iclası fevralın 12-sinə təyin olunub. Xatırladaq ki, DTX-nın yaydığı məlumata görə Ağstafa rayon icra hakimiyyətinin başçısı Nizaməddin Quliyevin müntəzəm olaraq vəzifə səlahiyyətlərindən sui-istifadə etməsinə dair əsaslı şübhələr yaranıb. Nizaməddin Quliyevin rayon icra hakimiyyəti başçısının müavini Ramiz Tatarovun vasitəsilə 2019-cu ilin may ayından etibarən yerli icra hakimiyyəti və digər yerli dövlət orqanlarının vəzifəli şəxslərində müxtəlif adlar altında pul vəsaitləri tələb edərək almasına dair əsaslı şübhələr müəyyən edilib. Nizaməddin Quliyevin müavini Ramiz Tatarov vasitəsilə fərdi sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslərdən rüşvət tələb
edərək almasına dair əsaslı şübhələr müəyyən edilib. Bununla yanaşı, Nizaməddin Quliyevin səhiyyə, təhsil və digər yerli dövlət təşkilatları rəhbərlərindən büdcə vəsaitləri hesabına yerli dövlət orqanlarının saxlanılması xərclərinə ayrılan vəsaitlərin müəyyən hissəsinin nağdlaşdırılaraq ona təqdim olunmasını tələb etməsi və alması, ictimai işlərə cəlb olunan az təminatlı şəxslərə ayrılan əmək haqqı kartlarını ələ keçirib mənimsəməsinə əsaslı şübhələr müəyyən edilib. Nizaməddin Quliyev və müavini Ramiz Tatarovun xidməti otaqlarında keçirilən baxış zamanı müxtəlif vəzifəli şəxslərdən, sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslərdən alınmış vəsaitlərin öz əlyazmaları ilə tərtib olunmuş siyahıları, pul vəsaitləri, sənədlər, iş üzrə əhəmiyyət kəsb edən digər dəlillər götürülüb. Təqsirləndirilən şəxslərə vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, külli miqdarda təkrar rüşvət alma və mənimsəmə ilə bağlı ittihamlar irəli sürülüb. Azərbaycan 2020-ci ildə Avropa İnsan Hüquqları Məhkəməsinin barəsində ən çox qərar çıxardığı 5 ölkədən biri olub. Bu barədə yanvarın 28-də Avropa İnsan Hüquqları Məhkəməsinin açıqladığı hesabatda deyilir. Ötən il qurumun qəbul etdiyi 871 qərardan 37-si Azərbaycana qarşı çıxarılıb. Hesabata görə Azərbaycan ən çox azadlıq və toxunulmazlıq, ədalətli məhkəmə araşdırması hüququnu pozub. Azərbaycan həmçinin Avropa Məhkəməsinə ən çox şikayət edilən 6 ölkədən biridir. Azərbaycandan göndərilən 2000 şikayət baxılmasını gözləyir. Yanvarın 29-da İstanbulda İran və Türkiyə Xarici İşlər Nazirləri Məhəmməd Cavad Zərfin və Mövlud Çavuşoğlunun danışıqları birgə mətbuat konfransında mətbuat üçün ümidverici bəyanatlarla başa çatıb. Anadolu Agentliyinin məlumatına görə, Zərif tezliklə Tehranda İran, Türkiyə və Azərbaycan Xarici İşlər Nazirlərinin üç tərəfli görüşü barədə məlumat verib. O deyib ki, onun regionun 5 ölkəsinə turnesi yeni əməkdaşlıq platformasının yaradılması ilə bağlı Türkiyə-Azərbaycan liderlərinin irəli sürdükləri ideyaya cavab olub. O, Ankara ilə qarşılıqlı əlaqələri yüksək qiymətləndir və qeyd edib ki, çətin dövrlərdə İran və Türkiyə bir-birini daim dəstəkləyib və bu münasibətlər davam etdiriləcək. Zərifin sözlərinə görə, bugün Tehran və Ankara üçün Qafqazda da əməkdaşlıq üzrə yeni imkanlar açılıb. Zərif həmçinin bildirib ki, Türkiyəli həmkarı ilə görüşdə Əfqanistan, Türkiyə və İran arasında üç tərəfli dialoq mexanizminin formalaşdırılması ilə bağlı Kabilin təklifini müzakirə edib. Rusiya və Amerika arasında münasibətlər yenidən gərginləşir. Belə ki, ABŞ-ın USS Donald Cook hərbi gəmisinin Qara dənizə daxil olaraq xidmətə başlamasından dərhal sonra Rusiya Kırım sahillərində bastion gəmi əleyhinə raket sistemlərini qurub. Raket məhv etmək qabiliyyətinə malik USS Donald Cook yanvarın 25-dən Qara dənizdə missiyaya başlayıb. Döyüş gəmisinin Qara dənizə daxil olması ilə Rusiya Su-30 döyüş təyyarələri vasitəsilə gəminin bütün hərəkətlərini araşdırmağa və nəzarətdə tutmağa başlayıb. Rusiya Müdafiə Nazirliyi gəminin Qara dənizə daxil olmasından sonra Su-30 və Su-24 qırıcıları ilə yanaşı Qara dəniz donanmasının ballistik raketlərlə təlimlərə başladığını elan edib. Müdafiə Nazirliyi həmçinin Bastion adlı gəmi əleyhinə raket sistemlərinin Qara dəniz sahillərində qurulduğunu da açıqlayıb. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.